Xoş gördük, hər vaxtınız xeyir olsun. Xıdalanda şok qiymətə. Tam mərkəzdə əşyalarla birlikdə cəmi 13.500 manata. Gördüyünüz bu ev təcili satışa çıxdı. Belə evlər satışda çox qalmır. Az təminatlılar üçün kirayədən canını qurtarmaq istəyənlər üçün çox əla bir ideal təklifdir. Məncə bu təklifi dəyərləndirməlisiniz. Təcili satıldığı üçün bu qiymətə verilir və bu cür evlər bir daha qeyd edirəm. Dönə-dönə qeyd edirəm ki, satışda çox qalmır. Balaca bir həyəti də var, gördünüz. Evlə bağlı əlavə nə suallarınız varsa, zəng edə bilərsiniz. Təşəkkürlər.